Verilişin baş sponsoru Kiçik Mələklər Uşaq Bağçası, tibbi tərəfdaşı Starlab Klinikasıdır. Salam, salam, öyrənməkdən yorulmayanlar. Analar məktəbində dərsimiz başladı. Bugünkü dərsimiz uşaqlarda bağırsaq infeksiyaları olacaq. Xanımlar, kim deyər, bağırsaq infeksiyaları nədir? Ümumiyyətlə, bu haqda nə bilirsiniz? Məlumatıma görə, Könül xanım, bağırsaq infeksiyaları növləri müxtəlif olur və bu, istənilən yerdə, yəni uşağın toxunduğu istənilən yerdən keçə bilər də bu. Və belə düşünürəm ki, təhlükəlidir, yəni tez-tez uşaqlarımızı müayinə etdirməliyik, yoxlamalıyıq. İndi ən dəqiq cavablar yəqin ki, biz əsl peşəkarlardan soruşacaq. Təbii ki, öyrənəcəyik. Növbəti anamızdan da istəyirəm biraz qısa da olsa məlumat alaq. Günay xanım, eşidəksin. Mən öz praktikamdan deyə bilərəm ki, yəni bağırsaq infeksiyası deyəndə mənə görə yəni uşağın əlləri çirklidirsə bundan yoluxa bilər. Sonra meyvə tərəvəz təmiz yuyulmayıbsa, məsəl üçün mən meyvə tərəvəzi yəni istifadə eləməmişdən əvvəl həmişə ya duzlu suda, ya sirkəli suda saxlayıram ki, hardasa yəni bildiyim qədərilə bu qurtların məhvinə tamamilə doğrudur. Mən də bu metoddan istifadə Bəli, başqa məsləhətləri də inşallah ekspertdən eşidərik. Xanımlarımız maşallah məlumatlıdırlar. Aktiv olun xanımlar. Nəzərinizə çatdırım ki, ən aktiv iştirak edən ana sonda Efes Kulinariya evindən dadlı, ləzzətli tort hədiyyəsi əldə etmiş olacaq. Efes Kulinariya evində bir-birindən dadlı yeməklər, təamlar, isti və soyuq qəlyanaltılar, salatlar, hər şey var. Bir sözlə, əziz xanımlar, qonaqlarınızın yanında üzünüzü ağ edəcək Efes Kulinariya evi. Aha, deməli o ki, qaldı mövzumuza, suallarımız çoxdur, ancaq bu bizə heç də qorxudmur, çünki Starlab kimi güvənilir dostumuz, tibbi tərəfdaşımız var. Elə isə qonaqlarımızı vaxt itirmədən dəvət edək, müzakirəmizə başlayaq. İlk qonağımız bağırsaq infeksiyaları haqqında bizə ətraflı məlumat verəcək həkimimiz Starlab Klinikasının infeksionist pediatrı Arzu Şahbazova gəlir. Qarşılayaq Arzu xanımı alqışlarınızla təbii ki. Xoş gəlmişsiniz Arzu xanım. Buyurun, harada istəyirsiniz əyləşə bilərsiniz. Növbəti qonağım 2 Sahil qəzetinin baş redaktoru, əməkdar jurnalist, diqqətli və qayğıkeş ata Rəhimzadə Vüqar müəllim gəlir. Qeyd eləmək istəyirəm ki, Vüqar müəllim 3 oğul atasıdır. Ay maşallah. Alqışlayaq Vüqar müəllimi də. Xoş gəlmişsiniz, əyləşin. Və nəhayət 3-cü qonağım sevilən sənətçi, gənc ana Leyla İdrisova gəlir. Alqışlarınızla. Evladı ilə bərabər gəlib Leyla xanım. Xoş gəlmişsiniz hər ikiniz. Buyurun, əyləşin. Və vaxt itirmədən müzakirəmizə başlayaq. Arzu xanım, elə başlayaq sizinlə. Bax, gəlin etiraf edək ki, bağırsaq infeksiyaları dedikdə bir çox xanımlar, analar sadəcə yüngül bir qarın ağrısı düşünür. Əslində isə bu belə deyil, mən bilirəm. Amma gəlin daha ətraflı siz bizə məlumat verin. Yəni, nə dərəcədə qorxmalıyıq və diqqətli olmalıyıq? Düzdür, bağırsaq infeksiyaları o qədər də, o dərəcədə də yüngül bir xəstəlik sayılmır. Ümumi Dünya Təşkilatının məlumatlarına göz yetirsək, hər il dünyada 500 milyona yaxın insanlar bu xəstəliyə tutulurlar və onun daha çox hissəsi məhz uşaqların payına düşür. Pis olsa da, yəni statistika biraz qorxusa da sizi bunu da demək istəyirəm ki, həmən bu təşkilatın məlumatlarına əsasən uşaq ölümünün 1/3 hissəsi məhz keskin bağırsaq infeksiyaların payına düşür. Daha çox 5 yaşında uşaqlara tez-tez rast gəlmək olur bunda. Ümumiyyətcə, keskin bağırsaq infeksiyası çox geniş bir mövzudur. Onun haqqında çox danışmaq olar, məqamları da çoxdur. Elə danışacaq. Ona görə də yəni, bu veriliş çərçivəsində əsas məqamlara toxunarıq, xanımları maraqlandıran suallara cavab verərik. Nə sizi maraqlandırsa, mən sizə imkan dairəsində izah eləyib, kömək eləməyə həmişə hazıram. Ay, çox sağ olun. Mən sizə analarımıza bir mesaj ötürmək istəyirəm. Xanımlar, diqqətli olun. Analar məktəbini mütləq və mütləq axıra qədər izləyin. Çünki qarşıda yay gəlir, isti havalar gəlir. Uşaqlar bayırda, torpaqda daha çox oynayacaqlar. Yəni, mikroblara yoluxma daha tez-tez baş verəcək ehtimalı. Odur ki, diqqətiniz bizdə olsun. Leyla xanım, tez-tez rast gəlinir uşaqlarda bu xəstəliyə, Arzu xanım da qeyd elədi. Bəs sizdə necə rastlaşdınızmı bu infeksiyalarla? Bu mənim yaralı yerimdir, necə deyərlər. Ümumiyyətlə, qorunma yolları necə gedirmi? Yəni, diqqət edə bilirsiniz? Bacardığım qədər, təbii ki. Amma elə bir infeksiyalar var ki, biz artıq deyirik ki, bu, məsəl üçün, bir Allah hamın balasını saxlasın, arzusunda olanlara da yetirsin. Böyük oğlum, məsəl üçün, baxça uşaqdır da, o infeksiyanı əgər daşıyıb gətirirsə evə, həkimimiz də mənə razılaşar ki, mən balacanı bacardığım qədər
qədər qoruyarım. O 9 aylıqdır. Ay maşallah. Onda hələ ki üzləşməmişəm bununla. Heç üzləşmək də istəmirəm necə deyirlər. Çox çünki Bəyazidlə mən çox zülm çəkmişəm. Qeyd elədiniz yaralı yerinizdə. Gəlin açıqlayın görək nə kimi əziyyət çəkmisiniz bu infeksiya. Yəni 10 gün qarın işləmə, qusma, belə yemək falan heç nə yemirdi. Axırda bildik ki, infeksiyası varmış. Onu da yəni müəyyən tədbirləri görüləndən sonra arıqlayıb çöpə dönəndən sonra. 3 gün belə gördüm ki, artıq yəni əlamətləri özünü necə bir üzə verirdi? Qarın işləmə birinci başladı. Artıq sonra qızdırma, qusma falan bunlar belə oldu. Yemirdi heç nə, su da belə içəndə. Çünki bilirsiniz niyə xırdalıqlarına qədər soruşuram. Çünki bəzi analar da rastlaşsalar da bu halından elə bilirlər ki, yəni keçəcəyi sadə bir qarın işləməsidir, yox, qarın ağrısıdır. Yox. Yəni bizdən yəni günü günə satırlar. Bu da problemi daha da çətinləşdirir. Bilirsiniz, çox dərinə ziddinə gedən bir ana deyiləm ki, yəni o tez qorxum, tez gözləyirəm bir gün, iki gün, üç gün, artıq 4-cü gün yaxud da 5-ci günə sonra təbil siqnalı çalınır bizdə ki, şo. Yəni artıq həkimlikdir. Aha, aydın. Vüqar bəy, 3 oğul atasısınız. Maraqlıdır, uşaqların deməli sağlamlığında necə rolunuz nə dərəcədədir? Çünki adətən necə ki uşaqların tərbiyəsi ilə analar daha çox məşğul olur, o cümlədən də sağlamlığı ilə də atalar, yəni uşaqlar xəstələnəndə belə gəlin etiraf edək ki, bir çox bəylərimiz anaları günahkar bilirlər. Nə dərəcədə doğru ittihamdır bu? Razısınızmı? Əvvəla mən də təşəkkür edirəm və doğrudan da mənim üçün bəlkə də biraz qeyri-adi bir verilişdir. Yəni analar məktəbinin iştirakçısı ata olaraq mən də iştirak edirəm burada. Verilişin hesab edirəm ki, cəmiyyətin bir hissəsi olan ailələr üçün çox faydalı bir verilişdir və ona görə də mən bu təklifi qəbul etdim və burada iştirak etmək qərarına gəldim və düşünürəm ki, çox maraqlı və gələcəkdə uğurlu layihələrdən biri olacaq bir verilişə çevriləcəkdir. Ümumiyyətlə övladın deməli böyüməsində, övladın ümumiyyətlə həyatı düzgün seçim etməsində valideynlərin şərikli xidmətləri olmalıdır. Bir mənalı şəkildə kimsə, mən düşünürəm ki, ananın üstünə hansısa məsuliyyəti atmaq düzgün deyil və atanın da kifayət qədər məsuliyyəti var və siz tamamilə düzgün vurguladınız. Mənim 3 övladım var, 3 oğlum var. Ay maşallah olsun. Allah sizinkiləri qorusun. Allah sizinkiləri saxlasın. Amin, bütün balalar. Təcrübəmizdə bizim bağırsaq infeksiyasına mən bizim ailədə uşaqlarda rast gəlməmişəm. Yəni, ay nə gözəl. Olubdur. Bəlkə uşaq vaxtı mən xatırlamıram, amma mən xatırladığım dövrdə belə bir bizdə xəstəlik uşaqlarda olmayıbdır. Nə üçün? Yəni balaca bu ən son beşiyinizi daha çox yəni xatırlayarsınız. Təbii ki, yaşla bağlıdır. Mən təsəvvür eləyin. Mən böyük oğlum anadan olanda mən böyük oğlum üçün gedib başqa bir ölkədən onun üçün deyək ki, ona aid olan əşyaları alıb gətirir. O qədər həvəslə, o qədər zövqlə. Təbii, insan yaşa dolduqca təbii ki, uşağın da nə olduğunu, uşağın nə qədər belə deyək ki, ailə üçün önəm kəsb etdiyini daha da dərindən dərk eləyir və bu amma bütövlükdə o dediyiniz o xəstəlik mən bizim təsadüf eləmirdi. Nə üçün? Ailədə gigiyenik qaydalara riayət edirsiniz? Çox ciddi əməl olunur. Çox məsələ mən ona gətirib fikrimi demək istəyirəm ki, əgər gigiyenik qaydalara normal şəkildə əməl olunsa, təbii ki, bağırsaq infeksiyasıdır və digər belə deyək ki, yayıla biləcək yaxud da yarana biləcək xəstəliyin ilkin olaraq elə səbəblərini tapmaq lazımdır ki, niyə bu xəstəlik yaranır? Adi halda düşünürəm ki, bu xəstəlik yarana bilməz. Müzakirəmizin bu məqamında baş sponsorumuz Kiçik Mələklər Uşaq Bağçasından hazırlanmış maraqlı bir video sujetimiz var. Gəlin birlikdə izləyək. Əllərimi yumuşam, bağ qarşında durmuşam. Uşaqlara əllərini yumaq vərdişini lap balacalıqdan öyrətməyə çalışırıq. Balaca şirin balalarımıza əllərini yumamış yemək yemə. Küçədən gəlmisənsə, mütləq əllərini yu deyə bərk-bərk tapşırıq veririk. Çünki körpələrin yoluxduğu bir çox xəstəliklərin mənbəyi məhz çirkli əllərdir. Bakteriyalar və mikroblar isə ən çox dırnaq altında toplanır. Bəzi analar uşaqlara əllərini yudurmağa çətinlik çəksə də, bizim kiçik mələklərimizin belə bir problemi yoxdur. Əksinə onlar sabun və su ilə çox yaxın dostdurlar. Çünki bağçada onlara təmizliyin nə demək olduğunu, əllərini yumamağın ziyanını doğma müəllimləri anladıb və başa salıb. Hər gün yeməkdən əvvəl və sonra əlləri yumaq kiçik mələklər uşaq bağçasının qızıl qaydasıdır. Maraqlıdır, anaların alışdırmağa çətinlik çəkdiyi əl yuma vərdişini kiçik mələklər bağçasının həkimi balacalara necə aşılayıb? Görəsən, o bizə bu sirri açarmı?
Uşaqlar gigiyena qaydalarını əməl etməkdə hər zaman tənbəllik etdiklərinə görə ilk öncə biz onlarda bunun üçün maraq yaratmalıyıq. Bunun üçün məsələn izah edirik. İlk öncə sabunu götürməkdə izah edirik ki, sabunu gəl belə götürək. Daha sonra əllərini yumaqda biz sayaraq bunu öyrədirik. Məsələn deyirik ki, sabunu əllərinə sürtdükdən sonra deyirik 1 2 3 4. Elədik, indi isə yuyuruq. Yuduqdan sonra indi isə gedək əllərimizi silək. Yəni belə şəkildə elə etdikdə uşaqlarda həqiqətən maraq yaranır. Kiçik mələklər uşaq bağçasında təmizliyə individual, gigiyenaya xüsusi diqqətlə və həssaslıqla yanaşılır. Xəstəliklərdən mikrob və bakteriyalardan qorunmağın yollarını bilən dostlarımız görəsən mikrob və bakteriyalar haqqında nələr bilirlər? Mamam deyir ki, əllərimizi yumasa qarnımıza qurtlar girər. Həmişə həyətdən gələndə əllərimizi yuyuruq, yemək yeyirik, sonra günortaları yatırıq. Meyvələri yumamış yemək olmaz. Qarnımıza qurt girə bilər. Bizlər üçün yuyuq əllərimizi qoy yaxşı gəlsin. Əllərimiz təmiz olsun. Mikroblar gəzməsin. Mikroblar gəzəcək. Sonra əlləri yuyulmayacaq. Əlimi yuyuram ona görə qoy əlimdən keçən iyi gəlsin. Ona da qarnıma mikrob keçməsin. Mən istəyirəm böyümək, ona görə əlimi yuyuram. Və beləliklə, kiçik mələklər uşaq bağçasında balacalar özləri sərbəst şəkildə həm bağçada, həm də evdə gigiyena qaydalarını əməl etməyi öyrəniblər. 2 və 6 yaşa kimi olan uşaqlar sağlamlığın nə demək olduğunu bilirlər və öz sağlamlıqlarını qorumağa çalışırlar. Bilirsiniz, ümumiyyətcə, nə qədər çox bir onu biləm ki, qaynanam həmişə deyir, çox əsirsən, çox, nə biləm, biraz yəni, çox təmizliklərinə fikir verir. İnanın ki, vallahi bilahi deyirəm ki, heç mənim qədər əsməyəm, mənim qədər təmizliyinə fikir verməyəm valideynlərdə, heç bu uşaqlarında belə bir şey çıxmır. Kim ki daha çox uşağın üstündə başlayır, bəli, əsir yesir necə olur? Yəni onlarda daha çox belə. Bəs maraqlıdır, siz özünüz bəyazid, yəni artıq 5 yaşı var, bu başa düşür bəli. Hər şeyi. Onu qarşınıza qoyub, yəni məlumatlandırmısınızmı? Yəni gigiyenik qaydalara nə dərəcədə riayət edəcəyini bilirsiniz? İlk olaraq, məsəl üçün, uşaqlıq vaxtında, yəni, bağçada da onu öyrədə bilər. Biz də, məsəl üçün, evdən yəni çıxdın çölə, hara getdin, qayıtdın, gəldiyin ilk işi olacaq ki, bizdə ayaqqabılar, uşaqlar da bilirlər ki, çöldə çıxarırıq ayaqqabılar. Yəni, evə heç ayaqqabı ilə də girmirik. Yəni, girdinsə evə əllərin yuyulmalıdır. Bütün çirklər ilə əl və ayaqqabı vasitəsilə daşına gəlir. Yəni, bəzin özündən soruşaq. Bəzin, bax, gigiyenik qaydalara nə dərəcədə riayət edirsən? Əllərini vaxt-vaxtında yuyursan? Bəli. Aha. Yəni, ana səni məlumatlandırıb bütün bunları. Başqa nə bilirsən? Yəni, nə etmək lazımdır bu infeksiyalardan qorunmaq üçün, təmizliyə riayət etmək üçün? Bax, dişlərini yuyursan mı səhər və axşam? Yuyur. Arzu xanım, çox vaxt nənələrimiz deyir ki, uşağın üstündə çox əsmə, nə qədər əssən bir o qədər xəstəliyə tez tutlar. Bəlkə elə Leyla xanım bu analardan, yəni ümumiyyətlə bu fikirlə razısınızmı? Yox, valla, mən özüm də nənəyəm. Mən onu heç vaxt deyə bilmərəm. Təbii ki, bütün nənələrə aid deyil. Yox, mən o iş, yəni vurğulamaq nənə söhbətinə görə yox, ümumiyyətlə deyirəm, yox. Bax, Leyla xanım düz deyir, hər tərəfdən, hər şeydən özünü sığortalamaq çox çətindir. Bağırsaq infeksiyası geniş yayılmış. Analar bizə çox tez-tez sual verir ki, bu hardan düşdü, ay doktor? Biz də onda çətinlik çəkirik. Yəni, aşırı təmizkar olmaq infeksiyadan qorunmağa yəni qaranti verirmi? Müəyyən qədər. Yəni, özün bilirsən ki, sadəcə özünün, vicdanın təmizliyi sən uşağın üçün, səndən asılı olan bir şəraiti qura bilmirsən. Bağırsaq infeksiyaları haqqında sujetimiz var. Sujetimizi izləyək, daha sonra müzakirəmizə davam edəcəyik. Uşaqlarda kəskin qarın ağrısı, ishal, durmadan ağlamaq və narahatçılıq. Bu əlamətlər sadəcə qarın ağrısı kimi qəbul olunmalıdırmı? Əlbəttə ki, yox. Əgər bu proses uzun müddət, günlərlə, hətta bir neçə gün davam edirsə, onda bağırsaq infeksiyası haqda düşünmək olar. Bəs bağırsaq infeksiyası nədir? Bunu birlikdə öyrənək. Uşaqlarda təsadüf edilən infeksion xəstəliklər arasında kəskin bağırsaq infeksiyaları 4-cü yeri tutur. Az yaşlı uşaqlarda baş verəndə isə bu daha təhlükəli hesab edilir.
Kəskin bağırsaq infeksiyaları onlarda yalnız mədə-bağırsaq sistemi üzvlərini deyil, həm də ürək, baş beyni, ağciyərlərin zədələnməsinə də səbəb ola bilər. Bu zaman tibbi yardım vaxtında və düzgün təşkil edilməlidir. Əziz analar, əks halda xəstəlik hətta ölümlə də nəticələnə bilər. Məhz buna görə də valideynlər öz uşaqlarına qarşı çox da diqqətli olmalıdır. Kəskin bağırsaq infeksiyasının ilkin əlamətlərini görən kimi tez bir zamanda uşağı həkimə göstərmək lazımdır. Bəs uşaqda kəskin bağırsaq infeksiyası olmasını necə bilmək olar? İlk növbədə körpəmizdə yüksək hərarət, bəzən isə 40 dərəcəyə qədər temperatur, süstlük, halsızlıq, baş ağrısı, qarında ağrı, qusma, duru nəcis ifrazı əmələ gəlir. Kəskin bağırsaq infeksiyasının törədicilərinə müxtəlif virus və bakteriyalar aiddir. Bu xəstəlik adətən 3 yolla baş verir. Onlardan birincisi qidalanma yolu ilədir. İnfeksiyalaşmış məhsullarla qidalanan zaman bu xəstəliyin təməlini qoya bilərsiniz. İkincisi və ən əsası su yolu ilədir. Açıq su hövzələrində çimərkən su udulması, çirklənmiş sudan məişət xidmətləri üçün istifadə edilməsi uşaqlarınızın gələcəkdə bu xəstəliyə yoluxmasına gətirib çıxarır. Üçüncüsü isə məişət kontaktı yolu ilədir. Bunlara əsasən çirkli əlləri aid etmək olar. Ona görə də övladlarımızın tez-tez əl yumasına diqqət etmək lazımdır. Kəskin bağırsaq infeksiyasının profilaktikası mütləq şəkildə sadə gigiyena qaydalarına riayət etməkdən və uşağın qidalanmasına daimi nəzarətdən ibarətdir. Bu ikisini diqqət mərkəzində saxlasaz, övladlarınız hər zaman sağlam və gümrah olar. Sujetimizi izlədik. Arzu xanım, zərbənin hardan gəldiyini bildikdə ondan qorunmaq da asan olur. Bizim sujetimizdə yoluxma yollarından danışıldı. Yəni, bilmədiyimiz, yəni qeyd olunmayan hansı yollar varsa əgər, bunu sizdən eşitmək istəyərdik. Sujetdə getdiyi məqamlar hamısı düzgün vurğulanıb. Əsas 3 yoldur. Qida yolu, alimentar tibbi dildə desək, bu keyfiyyətsiz qidadan ya termik düzgün qaydalara ilə hazırlanmamış qidadan ya köhnə qidadan düşə bilər, mikroblaşmış qidadan düşə bilər. Su yolu o da daha çox hovuzlarda, dənizdə əgər uşaq su udursa, keyfiyyətsiz sularımız, çiy su istifadə olunmaqdan düzdür, heç kəsə məsləhət görülmür, çiy sudan uşaq içsin, istifadə olunsun. Bir yaşa qədər uşaqlarda da ki, nəinki çiy su, heç qaynanmamış sudan istifadə etməyi biz həmişə qadağa edirik. Daha çox qaynanmış sudan, yəni bütün bu əşyaları, butulkaları, hamısını qaynanmış su ilə daim ki, daha qaynanmış yox, qaynar su ilə dezinfeksiya etmək həmişə analara tövsiyə edirik. O da profilaktikanın bir dövüdür. Və təmas məişət yolu. O, bax, evdə əgər müəyyən heyvanlar varsa, onlardan keçə bilər. Verilişin baş sponsoru Kiçik Mələklər Uşaq Bağçasıdır. Bağça axtarışında olan valideynlər, diqqət, diqqət, artıq bütün axtarışlara son qoymaq vaxtıdır. Çünki Kiçik Mələklər Uşaq Bağçasında axtardığınız bütün xidmətlər fəaliyyət göstərir. Kiçik Mələklər Uşaq Bağçasının özünə məxsus üstünlükləri var. Valideynlərin onlayn nəzarət sistemi, peşəkar işçi heyəti, işçi heyətinin davamlı yoxlanılması və təkmilləşdirilməsi, uşaqların ehtiyaclarına fərdi yanaşma, xüsusi istilik və havalandırma sistemi, xüsusi təhlükəsizlik tədbirləri, müasir standartlara cavab verən keyfiyyətli tədris ləvazimatları və ərzaq məhsulları. Kiçik Mələklər Uşaq Bağçasında ən əsası odur ki, binanın bünövrədən bağça üçün tikilməsi nəzərdə tutulub. Qida məhsullarının keyfiyyətindən əmin olmaq üçün bağça daxilində hazırlanmasına üstünlük verilir. Müəyyən dərslərin açıq havada keçirilməsi üçün və uşaqların əylənməsi üçün yaşıllıqlar içində həyətyanı sahədə var. Bundan əlavə, Kiçik Mələklər Uşaq Bağçasında üzgüçülük, rəqs və gimnastika kursları da fəaliyyət göstərir. Buyurun, müraciət edin. Qeydiyyatlar davam edir. Əziz valideynlər, yüz eşitməkdənsə bir görmək yaxşıdır. Kiçik Mələklər Uşaq Bağçası övladınızın və sizin yolunuzu səbirsizliklə gözləyir. Verilişin tibbi tərəfdaşı Starlab Klinikasıdır. Təqdimatınızda olan Starlab Tibb Mərkəzi daima inkişafda olan tibb elminin ən son nailiyyətlərini və yeniliklərini tətbiq edir. Burada tibbin bütün sahələri üzrə təcrübəli və peşəkar mütəxəssislər fəaliyyət göstərir. Kardiologiya, gastroenterologiya, fizioterapiya, dermatologiya, pediatriya,
Eyni zamanda müasir günümüzdə aktual olan və günü-gündən təkmilləşən kosmetologiya sahəsi də son yenilikləri ilə bu tibb mərkəzində fəaliyyətdədir. Diqqət! Starlab klinikası Novruz bayramı ilə əlaqədar xüsusi Endrim kampaniyası həyata keçirir. Mart ayının 13-dən 18-nə qədər övladlarınızı Starlab klinikasının təcrübəli pediatr infeksionist həkimi Arzu Şahbazovanın müayinəsindən 50% endirimlə keçirə bilərsiniz. Bundan başqa klinika Lyambla parazitinin kəskin və xroniki, Ascarida qurdunun xroniki formasının, immunoglobulin Y-nin laboratoriya analizlərini də 20% endirimlə həyata keçirir. Tələsin, fürsəti əldən vermədən endirimlərdən yararlanın. Sürətdə qeyd olundu ki, kəskin bağırsaq infeksiyasına vaxtında müdaxilə olunmazsa, hətta ölümlə nəticələnə bilər. Düzdür, bir qədər qorxuducu cümlədir. Ancaq nə qədər, yəni qorxmağa yox, dəyərmi bunu o, siz qeyd eləsə da, daha düzgün olar? Çünki bilirəm ki, düzgün ifadədir. Bəli. Aha. Mən 25 illik pediatrik praktikama. Bəli, sizin praktikanız var, ona görə baxarıq, sizdən eşitmək bunu tam daha düzgün əminliklə olar deyə bilərəm. Lakin uzun illərdir reanimasiya şöbəsində işləmişəm və ən ağır, ən fəsadlaşan və ölümlə nəticələnən xəstəliklər sırf kəskin bağırsaq infeksiyaları vəziyyətdir. Hansı fəsadları göstərir? Yəni, bədənin susuzlaşması bilirik, qıcı olmağı daha hansılar? Bax, susuzlaşmanın da bir neçə növ dərəcəsi var. Birinci dərəcə olan susuzlaşma çəkinin cəmi 5%-ını itirmək yoludur və onda bir təhlükə yaramır uşaq üçün. İkinci dərəcədə artıq İshalda son ağırlaşır, çoxalır, məsələn, duru nəcisi frazı 10-15 dəfəyə qədər qusma tezləşir, hərarətin yüksəlməsi 38-39 dərəcəyə qədər yüksəlir. Ümumi uşağın halı ana da özü görür ki, tamamilə dəyişir. Yəni, uşaq halsız, ətrafları soyuq, bədəni ola bilər ki, mərmərvari, ləkələr kimi olsun, təzyiqin düşməyi müşahidə olunur, uşaq tamamilə imtina eləyir, qida qəbul etməkdən, lap elə suyu qəbul etməkdən imtina edir. Çünki hər damcı düşmək qusma ilə nəticələnir. Bu, ikinci dərəcə susuzlaşmadır. Üçüncü dərəcə sözsüz, yəni bu dərəcəyə heç bir ana gərək uşağı çatdırmasın. Bax, o uşaq reanimasyon tədbirlərə məcbur olur. Vüqar müəllim, bax nə təklif edirsiniz? Fikirləşir ki, bəlkə bir atalar məktəbi də açaq. Çünki anaları maarifləndirir, amma etiraf edək ki, atalar uşaqla bağlı bir mən, o qədər də məlumatlı deyirlər. Düşünürəm ki, atalar bundan bağlı kifayət qədər məlumatlı deyək ki, ona görə atalar məktəbi açılmayıbdır. Amma ümumiyyətlə, ilk növbədə təbii ki, bilirsiniz, indi bizdə cəmiyyətdə təsəvvür belədir ki, tək bizdə yox, müəyyən demək, insanların əksəriyyətində təsəvvür belədir ki, analar uşağın deyək ki, ilkin olaraq belə deyək ki, formalaşması, deyək ki, onun böyüməsi və onun qidalanması və digər proseslərdə anaların fəaliyyəti kifayət qədər zəngin və çox olmalıdır. Amma təbii ki, atalar da diqqət eləməlidir. Təbii ki, atalar da analar qədər də olmasa, analar heç olmasa övladın demək böyüməsində kifayət qədər məsuliyyət daşıyır və kifayət qədər həmin dediyiniz o xəstəliklərin aradan qaldırılmasıdır. Ümumiyyətlə yaranmaması üçün ataların da təbii ki, sağlam qida və eyni zamanda sağlam böyümə, uşağın sağlam şəkildə mühitdə böyüməsi üçün kifayət qədər məsuliyyət düşür üzərinə. Təbii ki, atalar bir nə qədər bilikli olsalar, məlumatlı olsalar bir o qədər yaxşıdır. Çünki təbii, etiraf edək ki, bir çox xanımlar o ixtiyarda deyil ki, uşağı xəstələndi, uşaqda nəsə bir problem olduğunu bildi, onu həkimə aparsın. Yəni ata ilə bir yerdə, yəni mübarizə aparmalıdır, hərəkət eləməlidir. Təbii, qarşılıqlı şəkildə. Amma bəzən görürsən hamısı ata deyir ki, yox, heç nə olmaz, sən yəni çox yox, panika yaradırsan. Çünki qətiyyən, yox, nə dərəcədə problemin ciddi olduğunu bilmir bəylər. Qətiyyən yox, qarşılıqlı şəkildə bu məsələlər diqqət yönəlməlidir və qarşılıq şəkildə bu məsələ aradan qaldırılmalıdır. Mən hesab edirəm ki, ana qədər atanın da məsuliyyəti var və ana qədər ata da diqqət yönəltməlidir ki, bu hallar ümumiyyətlə övladda, uşaqda kiçik yaşından başlamış böyüyənə qədər bu proseslər olmasın. Və ona görə də atalar heç cürə bu məsələdə yaxasını kənara çəkmək, yəni bu söhbət yoxdur. Atalar, baxın, Vüqar müəllim, bir ziyalı bəy olaraq sizə mesaj ötürür. Diqqət edin, zəhmət olmasa. Hesab edirəm ki, hər bir insan ümumiyyətlə uşaqların sağlam böyüməsi üçün öz əlindən gələni, öz töhfəsini verməlidir. Təbii ki, təbii ki. Deyirlər, başına gələn başmaqçılar odur ki, yanımda əyləşən İlhamə xanım da bu infeksiyadan çox əziyyət çəkib övladı ilə bağlı istəyərdi, daha ətraflı özü məlumat versin təcrübəsindən.
Biraz öncə vurğuladıq ki, yəni bu uşaq nədən yoluxa bilər, hətta sujetdə də gördüyü doktor da söylədi belə. Ancaq mən belə bir halla qarşılaşdım ki, mən çox üzr istəyirəm burada oturanlardan, yəni doğum evində artıq uşaq sağlam dünyaya gəlmişdi. Düzdür, biraz məndə biraz problem yaranmışdı deyə, biraz vaxtım çox qaldım da, orada çox qaldım. Uşaq hardasa bir həftədən sonra uşaqda başladı ağır ağlamalar, Sonra bu biz xəstəxanadan çıxandan sonra gördüm yox uşağın halı heç yaxşı deyil. Apardı həkimə. Uşaq o zaman xəstəxanada olan zaman, yəni doğum evində olan zaman başqa-başqa anaların südü ilə qidalandı. Çünki mənim özüm yaxşı olmadığım üçün başqa anaların südü ilə qidalanırdı. Sırf ana südü içirdi bu uşaq. Bunu apardığı həkim baxdı, dedi ki, bunda bağırsaq yəni infeksiyası var. Bizdə kəskin formadadır. Bunu müalicəsini eləyəndən sonra bunda artıq çöndü diz bakterioza. Diz bakteriozun da müalicəsini elədi. Bir müddət yaxşılaşdı belə. Artıq uşaq böyüdü, bir yaşı olandı. Amma gedirdi bu fəsadlar, bu da gedirdi. Yəni bu hallar mən hiss eləyirdim. Yəni tam dayanmırdı. Dayanmırdı. Həm də görürdüm ki, bu uşaqdan ara bir qızdırmalar olur. Yenə aparırdıq həkimə bir gün, iki gün müalicələr. Artıq bir yaşı olandan sonra baxdıq bu uşaqda daha yəni pisləşir vəziyyət. Nəinki bağırsaq, ağciyəri. Qoşuldu artıq bu xəstəliyə. Yatdıq bir harca iki həftə xəstəxanaya düşdük, yatdıq bu uşaqla. Həm yaşın elə bir vaxtı idi ki, istəyir, nə başa sala bilmirsən, bu olmaz, yemək olmaz. Həm yəni, əziyyət çəkirdim, ona baxırdım, ağlayırdım, axı bu uşaq istəyir, bunu verə bilmirəm. Hal-hazırda danışanda nə dərəcədə həyəcanlandığımızı, qəhərləndiyimizi görürüm. Yəni, mənə maraqlıdır, yəni istəyərdim ki, həkim bu haqda açıqlama versin. Yəni ana südündən ola bilərdimi ki, yəni düşsün bu. Axı bu körpə uşaq təzə doğulmuş uşaqdır, özü sağlam dünyaya gəlmişdi. Yəni nə oldusa, o xəstə doğum evində yəni onu qazandı o infeksiyanı. Yəni bu da sırf ana südü ilə qidalanırdı. Yəni mən buna yemək vermirdim başqa bir şey. Bəli, olur. Yəni tək doğum evində yox, elə doğuş zamanı ana doğuş yollarına keçərkən uşaq infeksiyalaşa bilər. Elə ana bətnində də o müəyyən qədər bulanlıq suları udarkən uşaq elə ana bətnində infeksiyalaşa bilər. Yəni bu infeksiya yeni doğulmuş uşaqlarda təsadüf edilə bilər. Sonra o süd verən analar ola bilər ki, tam gigiyeni qaydaları saxlamadıqda təmizlənməlidir, ilıq suyuna yuyulmalıdır, sonra uşağa verilməlidir. Ona da siz əmin deyildiniz, ola bilməzdiniz ki, 100% bu qaydalar saxlanılır. Ona görə də, yəni, bax, bu yoluxma yolları ən qədər ola bilər. Yəni, yoluxma yolları əslində çoxdur, bacardıqca qorunmaq lazım. Ümumiyyətcə, özünü bağırsaq infeksiyadan qorunmaq çox çətindir. Sadəcə olaraq, onun tez bilib, tez başa düşüb, evdəyikən, düzdür, yeni doğulmuşdan söhbət getmir. Ümumiyyətcə, bir yaşa qədər uşaqlarda evdə müalicəni başlamaq mən heç kəsə məsləhət görmərəm. Çünki bir yaşa qədər uşaqlarda həm fəsadlaşma da daha tez gedir, həm o xanım dediyi kimi yayılma da daha tez olur. Çünki uşaqlarda infeksiyon prosesin lokalizləşmə çox çətin gedir, yayılır. Qan dövranı ilə bütün bədənə və onlarda fəsadlaşma daha tez, daha ağır və Allah uzaq eləsin, ölümlə də nəticələnə bilər. Ona görə bir yaşa qədər heç bir ana evdə uşağın müalicəsində başlamasın. Biraz böyük uşaqlarda, Leyla xanım dediyin kimi, əgər yüngül dərəcədədirsə, bir iki gün ərzində əgər düzgün başlayırlar onun müalicəsini, onda nəticə ola bilər. Yox, əgər nəticə olmursa, mütləq həkimə müraciət etmək lazımdır. Hansı hallarla rastlaşsaq, Böyük uşaqlarda da, yəni, vaxt itirmədən həkimə müraciət etmək lazımdır. Bax, o dediyimiz susuzlaşmanın üçüncü dərəcəsi. Yəni, uşaq tamam halsız vəziyyətdə, ətrafları buz kimi, süst, bir qurtum belə suyu içməyə qadir deyil. Bu bir. İkincisi, əgər nəcisdə ya qusmada, cüzi miqdarda da olsa qan izləri görünürsə, mütləq həkimə müraciət etmək lazımdır. Mütləq. Sonra... Əgər kəskin bağırsaq sancıları olursa, kəskin baş ağrıları olursa, dərhal həkimə çatdırmaq lazımdır. Yəni, yubadmaq olmaz, əksinə problemi daha da qəlizləşdirə bilərik. Yenə dedim, o aiddir bir balaca böyük uşaqlar. Bir yaşa qədər evdə müalicəni başlamağı da qəti qadağandır. Qəti qadağandır.
Aydındır Arzu xanım, analıq özü bir məktəbdir. Hansı yaşda olmağından asılı olmayaraq, hər bir ana ana olarkən artıq analıq məktəbinin şagirdinə çevrilmiş olur. Odur ki, bizim əməkdaşlarımız da sorğu keçirdi və bu sorğunun nəticələrinə əsaslanaraq gəlin görək analarımız nə dərəcədə mariflidirlər. Uşaqlarda bağırsaq infeksiyaları çirkli əldən, sudan, bəzi göyərtilərdən də ola bilir. Bu infeksiyalar yoluxmamaq üçün əllərini yumaq lazımdır, uşaqları nəzarətdə saxlamaq lazımdır ki, uşaqlar infeksiyaya yoluxmasınlar. Ya virusdan, ya infeksiyadan düşə bilir uşağın orqanizmi. Ona görə də lazımdır uşaqları həmişə gigiyenasını nəzarət eləmək, təmiz olsun, əllərini hər dəfə dırnaqlarını tutmaq, ayrı. Yeməyini pişirmək, hər şey qablarını ayrı eləmək, təmiz saxlamaq bir sözlə. Bağırsaq infeksiyaları içdiyimiz sudan, qidalardan, bəzi qidalardan yaranır. Çalışmalıyıq yeməkdən əvvəl hər zaman əllərini yusunlar. Ən çox yaranan infeksiya mədə bağırsaq infeksiyasıdır və ona yaranan infeksiya çıxıq əllərdəndir, yeməklərdəndir, köhnə yeməklərdir, soyuqlardan. Yəni çıxıq qidalardan da, ən çox qablar çıxıq olanda da yaranır bağırsaq elə bir şeylə. İnfeksiya düşür uşağa, qablar təmiz olmalıdır. Yəni, uşaq indi iməkləndə də əlləri vurur toz torpağa, soxur ağzına, ondan da infeksiya düşür bu uşağa. Uşaqlar çirkli əşyaları yerdən götürüb ağızlarına salırlar, soskaları, oyuncaqları. Məncə, o halda yaranır. Düzdür, bizim təcrübəmizdə bu hal olmuyor, şükür. Amma məncə, yaranma halı budur. Meyvələrlə yağı, göyərtilərlə çikili yumaq qaydaları vardır. Biz növbəmək yuyanda sirkəli suda saxlayırıq. Çalışır ki, sirkəli suda olsun, sonra uşaqlara verək. Çünki belə indi, həm bilmirsən, necə yerdən gətirirlər, haradan gətirirlər, necə gətirirlər, necə saxlayırlar. Onlar hamısı gətirib çıxardır bu bağırsaq infeksiyalarını. Bağırsaq infeksiyaları da gələcəkdə uşaqlarda problem yarada bilər. Sujetimizi izlədik, az çox valideynlərin məlumat dərəcəsini öyrənmiş olduq. Yəni, analar məktəbi olaraq biz də çalışırıq ki, valideynləri marifləndirək, amma tək əldən səs çıxmaz. Vüqar bəy, yəqin ki, mənim bu fikrimlə razılaşarsınız. Yəni, sizin də əlinizdə geniş imkanlar var, yəni qəzetin baş redaktorusunuz. Yəni, siz hansı metodlara, yollara əl atırsınız valideynləri məlumatlandırmaq üçün? Yoxsa atmamısınızsa, bəlkə bugündən başlayasınız. Yəni, qəzetdə hər hansı bir rubrika mı, hər hansı bir məqalə mi? Ümumiyyətlə, bizim deməli, əməkdaşlarımız, bizim bir səhifəmiz var. Orada ümumiyyətlə, sağlamlıqla bağlı, qida ilə bağlı və bütövlükdə belə deyək ki, bizim insanlara məlum olmayan, deyək ki, məlum olan və yaxud onu icra edən, yerinə yetirə biləcək deyək, metodlar və yaxud da onunla bağlı məlumatlandırıcı xarakterli yazılar veririk. Biz bu hazırda veririk və hesab edirəm ki, təkcə bu jurnalistlərin böyük bir üzərinə məsuliyyət düşür, vəzifə düşür, amma cəmiyyətin bütün üzvləri üçün əhəmiyyətli bir mövzudur. Yəni, insan sağlamlığı hər bir fərd üçün çox dəyərli olmalıdır, çox vacib olmalıdır, çox önəm kəsb edən bir haldır. Ona görə hamı, hər bir şəxsin sıravidən tutmuş, jurnalistə qədər kimliyindən asılı olmayaraq, hansı peşə sahibi olmasından, peşə sahibi olmasından asılı olmayaraq, hər bir fərdin, vətəndaşın üzərinə bir valideynlik, bir vətəndaşlıq məsuliyyət düşür övladların sağlamlığı. Mənim bəlkə də bir tərəfdən o bayaq sual verdiniz, o bağırsaq infeksiyasının bizim uşaqlarda deyək ki, olmamasının, ümumiyyətlə mən təsadüf eləməmişəm, o səbəblərindən də biri mənim görünür xanımım, Bakı Dövlət Universitetinin biologiya fakültəsini qutarıb, biologdur. Yetəri qədər məlumatlıdır. Yetəri qədər, hə, bundan bağlı, şifayət qədər diqqət yönətməsi və məlumatlı olması və hesab edirəm ki, bunun da öz təsiri var. Siz az öncə qeyd elədik də ki, biz rastlaşmamışıq bu haldan. Mən elə fikirləşdim ki, yəqin ki, gigiyenik qaydalara yetəri qədər riayət etmişsiniz. Bəli, ola bilir, bəli. Tam olaraq razılaşa bilmirəm bu haldan. Çünki, məsəl üçün, mən qohumlarım, yaxınlarım, hər kəs bilir ki, mən çox həddindən aşırı dərəcədə təmizkar insanım və evimizə gələn, bəli, vasvasıyam. Yəni bizim evimizə girən insan bir yerdə bir barmaq izi belə, su damcısı belə tapa bilməz. Sadəcə olaraq bilirsiniz bəlkə də nə bilim, bayaq mən həkimdən soruşdum. Yəni mən daim ola bilmirsiz axı. Yox, yox, yox deməzdim. Bir məsələ xanım sizin sözünüzə qüvvət. Nə demək istəyirəm? Bu yəni hər bir insan yoluxa bilər. Burada yəni qeyri-adi bir şey yoxdur. Yəni heç kim sığortalanmayıb bu bağırsaq infeksiyasından. Sadəcə olaraq siz ola bilər evdə təmizkar, yüksək məsələn tutaq ki, mənim təsadüf eləməyib övladıma, sizin övladınız gedər həyətdə oynayanda yaxud da hansısa bir ünsiyyət olanda yansıtsa, ola bilər belə hallarda da ola bilər. Sadəcə təsadüf eləməyib belə yəni.
Mən süjeti izləyəndən sonra qərara gəldim, sualı da verdim həkimimizə. Yəni su yolu ilə dənizdə, hovuzda. Bəyaz idi məsəl üçün o xəstələnən ərəfələri yay ayları idi. Bilirəm ki, çox isti aylar idi. Mən belə düşünürəm ki, mən düşündüm ki, bağça uşağıdır, bağçadan gəlib. Amma indi düşünürəm ki, ola da bilərdi ki, dənizə ya hovuza getdiyi bir zamanda da olub. Bax Leyla xanım dediyi kimi, yay ayları daha təhlükəli aylar sayılır bu bağırsaq infeksiyası üçün. Çünki həm isti mühit, isti hərarət infeksiyanın yayılmasına, mikrobların çoxalmasına yaxşı mühit yaradır, mümbit şərait olur. Bəli, bax o sularımız, yəni yenə də nə qədər də bu axar suyu təmizləsələr də dəniz suyunu təmizləmək qeyri-mümkündür. Odur və ki, çox vaxtı o infeksiyaları bizim böyük biraz uşaqlarımız, bax o yay aylarında çimərliyə gedərkən analar tutulurlar. Məktəbi olaraq doğru vaxtda doğru mövzuya toxunmuş o qarşıdan yay gəlir. Diqqətli olun əziz analar, uşaqlarımızı qoruyaq, bu bizim borcumuzdur. Verilişin baş sponsoru Kiçik Mələklər Uşaq Bağçasıdır. Bağça çoxdur, amma ürəyinizcə olanı yoxdur, artıq var. Çünki Kiçik Mələklər Uşaq Bağçasında istədiyiniz bütün xidmətlər fəaliyyət göstərir. Kiçik Mələklər Uşaq Bağçasında gündəlik qidalanma, gündəlik tibbi nəzarət və həftəlik tibbi yoxlama, inkişaf etdirici tədris proqramı, Azərbaycan, rus və ingilis dili bölməsi, idman və gimnastika dərsləri, rəqs dərsləri, xarici dil tədrisi, şahmat, musiqi və rəsm dərsləri, üzgüçülük dərsləri, şəhər ekskursiyası, teatr klubu, danışıq klubu, nəqliyyat xidməti və növbətçi rejim fəaliyyət göstərir. Müəyyən dərslərin açıq havada keçirilməsi və uşaqların əylənməsi üçün yaşıllıqlar içində həyətyani sahə də var. Əziz valideynlər, yüz eşitməkdənsə bir görmək yaxşıdır. Kiçik Mələklər Uşaq Bağçası övladınızın məsih yolunuzu səbirsizliklə gözləyir. Verilişin tibbi tərəfdaşı Starlab Klinikasıdır. Starlab Tibb Mərkəzi yeni era sayılan müasir molekulyar allergo diaqnostikanın ən son nümunələrini tətbiq edir. Yalnız bu tibb ocağında təqdim edilən laboratoriya tələb olunan bütün standart və qaydalara yüksək səviyyədə cavab verir. Bu laboratoriya allergologiya kimi mürəkkəb bir sahənin bütün detal və incəliklərini dəqiqliklə həyata keçirir. Ən son avadanlıqlarla təchiz olunmuş laboratoriyada aparılan müayinə, analiz və təhlillər dəqiq və mükəmməl diaqnostikaya əsaslanır. Sizə sağlamlıq, bizə məmnunluq devizi ilə fəaliyyət göstərən Starlab Tibb Mərkəzi sağlamlığa gedən yolda etibarlı bələdçinizdir. Diqqət! Starlab Klinikası Novruz bayramı ilə əlaqədar xüsusi Endrim kampaniyası həyata keçirir. Mart ayının 13-dən 18-nə qədər övladlarınızı Starlab Klinikasının təcrübəli pediatr infeksionist həkimi Arzu Şahbazovanın müayinəsindən 50% endirimlə keçirə bilərsiniz. Bundan başqa klinika Lyambla parazitinin kəskin və xroniki, Ascarida qurdunun xroniki formasının, immunoglobulin Y-nin laboratoriya analizlərini də 20% endirimlə həyata keçirir. Tələsin, fürsəti əldən vermədən endirimlərdən yararlanın. Verilişimizə daimi baxan analarımız bilirlər ki, analar məktəbində sual dəqiqəsi olur və sual dəqiqəmiz vaxtımızı nəzərə alaraq açıq elan eləmək istəyirəm. Xanımlarımızın da sualları var bilirəm. Buyurun, elə isə aktiv olun. Mən ümumiyyətlə bu haldan rastlaşmamışam, amma siz onun bir neçə yüngül dərəcəli, üçüncü, ikinci dərəcəli dediniz. Onun birinci dərəcəsinin sağalma müddətini mən bilmək istəyirəm. Əgər bilmək olmaz, yəni xəstəlik olsa, birinci dərəcəlini necə müəyyənləşdirmək olar və sağalma müddəti? Uşağın ümumi halı çox dəyişmir. Yəni, hərarəti 37.5-37.6-dan yüksək olmur. Susuzlaşma o dərəcədə olmur. Yəni, qusma olar bir dəfə, iki dəfə gün ərzində. İshal 5-6 dəfədən artıq olmur. Uşaq ümumi aktivliyini itirmir və siz əgər düzgün kömək göstərsəz, o 3-4 gün ərzində qabağı alınır. Tam sağalma, o baxır hansı, yəni infeksiyalaşmış bir haldır, yoxsa sadəcə o viruslar deyilər. Bax, o indiki adətən bu qış fəsillərində olan enteroviruslar, rotaviruslar, yəni kişəçni qrip yayılmış bir sözdür. Bağırsaq qripi. Bağırsaq qripi deyilir. Yəni, daşıyıcı kimi qalır da o.
yəni 3-4 gün ərzində qabağı alınır və klinik yaxşılaşma var. Amma tam sağalma mənə elə gəlir ki, tam özünüzü sığortalamaq üçün bir həftə, 10 gün ərzində siz onu pəhrizdə saxlasaz, daha sığortalanarsınız ki, bu təzdən təkrarən başlamayacaq. Yəni kömək eləməyin də bir vasitəsi pəhriz saxlamaqdır. Mənim sualım belədir ki, yəni birinci mərhələ olduqda, yəni ishal baş verdikdə uşaqda, yəni təbii üsulların effekti varmı? Yəni bu etmək doğrudurmu? Evdə müalicə, yəni təbii yəni, üsullarla. Yəni Türkiyə çarələri demək. Türkiyə çarələri, bəli. Türkiyə çarə, baxır siz nə nəzərdə tutursunuz? Məsəl üçün, uşaqda qarın ağrısı olduqda nanə dəmləməsi deyirlər, nanə cövhəri. Yəni bu üsulları istifadə eləmək doğrudur? Olar, yəni nanə dəmləməsi olar. Ümumiyyətcən, uşağın birinci dəqiqəsindən, əgər siz bağırsaqda müəyyən disbalansı hiss elədiniz, uşağın, baxın, mən dediyim əlamətlər gördünüzsə, susuzlaşmanın qabağını almaq üçün birinci sizin köməyiniz o uşağı suyla və duzlarla təmin etməkdir. Yəni, çoxlu maya içməlidir. Müəyyən qədər, əgər ala bilirsinizsə, o rigidron, arsalit mayələri onları hazırlayıb başlamalısınız elə birinci saatdan. Əvvəllər dəbdə idi demək istəmirəm, amma yəni, çox yayılmışdı mədə yuyulması, bağırsaq yuyulması. İndi bu Ümumi Dünya Səhiyyə Təşkilatı bunu bir qədər azaldıb və məsləhət görür ki, daha tez xüsusilaşmanın qabağını almaq lazımdır və maya və duz məhlullarını içizdirmək lazımdır. O, daha tez effektivliyini verir və daha tez qabağını alır. Hı-hı. Əgər əlinizin altında dükandan alınma məhlul yoxdursa, özünüzü də tam rahat ev şəraitində düzəldə bilərsiniz. 1 litr qaynamış ilıq suya 2 xörək qaşığı qənd, şəkər tozu, 1 çay qaşığı soda və 1 çay qaşığı duz əlavə olunur. 1-2 dəqiqə qaynadılır, ilıqlaşır və uşağa içizdirilir. Hər yəni gün ərzində o bütün su içizdirilməlidirmi? Hə, gün ərzində söhbətidir. Hər 5-10 dəqiqədən bir 1-2 çay qaşığı. Aha. Hər 5-10 dəqiqədən bir 1-2 çay qaşığı. Yəni bu zamanda qidaya biraz fasilə versəz, daha çox su ilə qidalandırsaq. Neçə müddət, yəni 2 gün, 3 gün davam eləyə yoxsa? Yenə də yox, əgər 2-3 günə ehtiyac varsa, onda gərək həkimə müraciət etsin. Amma 1-2 gün özünüz tezə başlayan kimi təsirini görəcəksiniz. Əgər görsəz ki, uşağın bütün o əlamətləri bir qədər azalır gün ərzində. Gün ərzində kifayət eləyir. Biraz öncə Leyla xanımın sözünə qüvvət. Biz özümüz də məsələn uşağı o qədər təmiz, hətta oyuncaqlarını belə qaynadırdıq. Mağazada almış mayka, alt paltarlarını qaynatmamış, yumamış, onun əyninə geyindirmirdik. Amma yenə də əl çəkmirdi bundan bu mikrob. Hətta stomatit tutdu. Mən ona soska da vermirdim ki, birdən onlarda düşər yerə. Mən nə qədər buna təmizkarırdımsa, mənim qaynanam, yəni nənəsi, hətta qaynanamın da qaynası bizdəydi. Yəni, hər tərəfdən bu uşaq qorunurdu. O məndən, onlar məndən də 5 qat təmizkarırdılar. Amma həmişə, sonra buna bizə dedilər ki, bu uşaqda immunitet yoxdur. Mikroba qarşı immunitet yoxdur. Məni qabaqladınız, elə mən onu demək istəyirdim. Bir də, indi mən nəyin əziyyətini çəkirəm? Artıq 16 yaşı var uşağın. Belə gəzirdi. Ay, əlim dəydi, qoy spirt deyim. Ay, filan şeydir. Məni dərd alıb, niyə? Bu uşağı mən bu günə qoymuşam. Bunun sabah əsgərliyi var. Bunun sabahları gedim, indi fikrində və xaricdə oxumaq. Və bu geyib tək orada nə inəyəcək? Çünki nəyə əlim vurur? Qoy əlim tez spirt deyim, qoy əlim bunu eləyim. Hətdən artıq sin onun üstündə əkməyiniz, onun hazırda aşırı amma onunla da belə, yəni yenə də harada mikrof vardı, onu qarpırdı. Harada, yəni o immunitet azlığı, yəni o nə dərəcədə, yəni ona, məsələn, qonşunda uşaq vardı, qumun içində oynurdu. Mənim uşağım xəstəliklərinin o uşaqda yox idi. Zəif immuniteti olan uşaqlar əlbəttə ki, bu infeksiyalar daha tez tutur, daha ağır keçirdir. Bax, o siz dediniz, stomatit o xroniki infeksiyadır. O uşaqlıqda, yeni doğulanda düşərkən uşağın bədəninə bütün həyat boyunca onu müşahidə edir. Bəli, hər dəfə bir balaca immunitet zəifləyən kimi, soyuqlayan kimi, bir balaca yəni, nasazlıq üzə çıxan kimi o stomatit baş qaldırır. Yəni o hər dəfə fikirləşmir ki, sanki hər məqam dəfə o nəyisə çirkli bir şey yiyib təzdən infeksiya düşdü. Xeyr, o tibbi dildə deyilir persistiruşi, yəni xroniki davam eləyən bir infeksiyadır. O ömrümüzün axırına qədər davam eləyəcək, sadəcə olaraq ümumi immuniteti
qaldırmaq lazımdır. Mən artıq balacam üçün hazırlıqlıyam. İmmuni immunitet, bəli, immuni immuniteti mütləq möhkəmləndirmək, qaldırmaq ancaq onunla siz qabağını ala bilərsiniz. Analar məktəbində sual dəqiqəsi yekunlaşdı. Əziz xanımlar, bilirəm suallarınız çoxdur, ürəyiniz doludur. Ancaq bütün bu suallarınıza cavab üçün Starlab klinikasına müraciət edə bilərsiniz. Arzu xanım da oranın əməkdaşıdır. Buyurun, müraciət edin həkimi və infeksionisti. Verilişimiz sona yaxınlaşır və sonda isə qonaqlarımızdan altını çizmək istədiyiniz bir cümləli nə edək ki, bağırsaq infeksiyasından qorunaq? Profilaktika, düzgün qidalanma və nəzarət daimi illah birinci yaşına qədər olan uşaqlarda biraz daha diqqətli olmaq, daha diqqətli olmaq məsləhət görürəm. Əlimizdən nə gəlirsə edək və ehtiyatımızı tutaq. Yalnız onu deyə bilərəm. Yəni bütün veriliş boyunca artıq deyildi ki, nələr olunmalıdır, necə hansı şəraitdə olunmalıdır. Vüqar bəy, siz nə demək istərdiniz? Əvvəla təmizlik, bir cümlə ilə ifadə eləyəcəm. Sağlam qida və sağlam həyat deməkdir. Bunun uğrunda çalışmaq lazımdır. Bir daha təşəkkür edirəm. Çox maraqlı söhbətimiz baş tutdu. Buyurun, təşəkkür edirəm gəldiyinizə görə. Əziz xanımlar, sizə də aktiv iştirakınıza görə, suallarınıza görə təşəkkürümü bildirirəm. Və sonda aktiv anamıza Efes Kulinariya evindən qeyd elədiyim kimi hədiyyə təqdim olunacaqdır. Və Efes Kulinariya evindən dadlı, ləzzətli tortumuzu Günay xanıma vermək istəyirəm. Günay xanım, buyurun. Anaların gözü qalıb. Alqışlayaq. Suallarınızı, yəni növbət dərslərimizdə yenə gələrsiniz, suallarınızı ünvanlayarsınız. Sonda isə geyinmə görə Katon Geyim Mağazalar şəbəkəsinə minnətdarlığımı bildirirəm. Və dərsimiz yekunlaşdı, siz valideynlər. Növbəti həftə görüşmək ümidi ilə sizdən ayrılırıq. Tənəffüs. Verilişin baş sponsoru Kiçik Mələklər Uşaq Bağçası, tibbi tərəfdaşı Starlab Klinikasıdır.